Çalışın, çalışkinden təkan ver meyxana sənətinə. Bu məxsusdur bir dənə ağzəri millətinə. Çalışkinden təkan ver meyxana sənətinə. Bu məxsusdur bir dənə ağzəri millətinə. Bu məxsusdur bir dənə ağzəri millətinə. Çalışkinden təkan ver meyxana sənətinə. Gəl yaxşı meyxana deyək bugünkü məclisdə. Deməkinən ki alınmır, bunu ürəklə istə. Aşı həyat da orada var, yaxşı da var, pis də. Düşmüsən bu həyatın hər cürə vəziyyətinə. Düşmüsən bu həyatın hər cürə vəziyyətinə. Çalışkinən təkan ver, meyxana sənətinə. Bu məxsusluğun da bu Azəri millətinə. Fəlsəfə mövcüzdür. Gir biraz dərinliyə, laf gecə gündüzdür. Əvvəl biraz diqqət et, həm də bəhri düzdür. Həm də bağla sözləri, hər sözün hikmətinə. Məxsus olubdur Azəri millətinə. Məxsus olub bir dənə Azəri millətinə. Bu məxsusdur bir dənə Azəri millətinə. Bunlar məni harda vurdu yıxdı mehman. Bunlar məni görarda vurdu yıxdı mehman. Bunlar məni görarda vurdu yıxdı mehman. Çərçivədən gələndə qırağa çıxdı mehman. Yevrovizyon Bakıya da gəldi çıxdı mehman. Bu şöhrət gətiribdi Azəri dövlətinə. Bu şöhrət gətiribdi Azəri dövlətinə. Bu məxsusdu ancaq Azəri millətinə. Bu məxsusdu ancaq Azəri millətinə. Sən mənimlə nə üçün acısan Elşən? Sən ki mənim başımın tazısan Elşən? Mən heç bilmirəm necə hazısan Elşən? Səni görüm ki gələsən Allahın lənətinə. Səni görüm ki gələsən Allahın lənətinə. Tut qafiyə söhbət, tut gülən söhbətinə. Səni görüm ki gələsən Allahın lənətinə. Düzgün döyür izləri. Mən nə deyim ilkin? Mən nə deyim? Yox, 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 kaset var. Saxla. Necə düdür? Sən ki mənim başımın tazısan Elşən. Yox, sən düzdür, ödə? Necə yox, sən necə deyirsən? Aydın oturub yalnız. Aydın mən yanımda oturub, aydın bulaq deyəndə sən... Düzgün dögül izləri, mən nə deyim? Düzgün dögül izləri, mən nə deyim? Bir daha saxla. Qaraş, ona qalsa, aydın, aydın tutduğu vəzni, nə Elşən sən, nə mən, elə nə Meyman, nə Pərviz, nə Qudar, deyə bilməz. Sən gəlir evdə oturub, bu işləyir, gəlmişsiniz. Allah şükür də dedik də, şükür Allah. Yalan deyən Allah nəhlət, amin. Yalan deyən Allah nəhlət eləsin. Qaraş, bir dəqiqə deyən nə odur, nə budur. Düzgün döyür bunların izləri mən neydir? Elə deyə, elə döyür. Düzgün döyür bunların izləri mənim, orada bir ezan söhbəti var. Biz onu deyəmmirik, indi biz deyəmmirik. Yəni, mənə dedin, dəhər asıldı, dedin, qaydasını da dedin. Bir dənə pərviz. Yaxşı bu gül gəldi, hezal neynim. Yaxşı bu gül gəldi, hezal neynim. Yaxşı bu gül gəldi, hezal neynim. Düşdü bu ortalığa bəla neynim. Yaxşı qazıb gəlmirsən, yaxşıdır ki, falan cızıb gəlmirsən. Mehman bana evdə yazıb gəlmirsən. Mən demeyim, dar fəna neynim. Mən demeyim, dar fəna neynim. Var hünərim, ələ söhbət eyləsin. Mehman da sənətə xidmət eyləsin. Ala yazana Allah lənət eyləsin. Mənə belə təb verib xuda neynim. Mənə belə təb verib xuda neynim. Yenə belə gəldi bu heca neynim. Mən bunları tullayaram bir yana. Şəxsən məni götür ginə ekrana. Yubul bəhirlə deyərəm meyxana. Bunlara verməyim bəla neynim. Bunlara verməyim bəla neynim. Elşan sizi bir bəhirlə yoxladı. Bunların ağzını yanı bağladı. Qəriz qafiyəni əli saxladı. Dostlarımda yoxdur vəfa neynim.
dostlarımda yoktu vefa neyliyim. Sen eşan benim başımın tazısan, böyle danıştın ki güya qiqazısan, yalan damış meylan özün hazısan, ben sana demeyim keda neyliyim, ben sana demeyim keda neyliyim. Terviz olup meyxananın bestesi, yeri gedoxu Qarabağın işkestesi, ilkin olup meyxananın xestesi, ben ona vermeyim şefa neyliyim, ben ona vermeyim şefa neyliyim. Orada belə söhbətə düşmüşəm mən, millet içine dikkatə düşmüşəm mən, bir daha gəlir söhbətə düşmüşəm mən, köme gələ bilmirəm xuda neyliyim, köme gələ bilmirəm xuda neyliyim. Mehman deyək hamıya ləzzət eləsin, kiçik baxıb böyükdən ibrət eləsin, Allah o kişiyə qəni qəni rəhmət eləsin. Yoxdur indi Məşəd baba neyliyim, yoxdur indi Məşəd baba neyliyim. Akşı bu tür gəldi heta neyliyim. O fəhri idi bizim Azərbaycana, mənim təbim gəlibdir anan ana, şair kimi gəlmişəm bu meydana, mən çıxarmayım səs səda neyliyim, mən çıxarmayım səs səda neyliyim. Yasamalda bir dənə məktəbim var, müsəlmanam, dinim var, məzhəbim var, Allah bilir ki mən nəzül təbim var. Ay Eşan mənim əzətli təbim var, ay Eşan mənim ləzətli təbim var, ay Eşan mənim təbim var. Sizə verməyim sövri zəfa neyniyim, verməyim bəs sövri zəfa neyniyim. Mən sənə verməyim bəla neyirsən, nahaq mənim sözüm nən inciyirsən, hər nə söz deyirəm oturub yiyirsən, təmiz oğlana nöf qəda deyirsən, sənin adında aftafa neyniyim, sənin adında aftafa neyniyim. Mən də öz meyxana minəm öynürəm, mehmanı gördüyüdə yaman söynürəm, indi bir azmaz bilirəm neyniyirəm, amma bilmirdim bir ara neyniyim, amma bilmirdim bir ara neyniyim. Gözlü zilləmişsən mənim gözümə, əzəb yerdə sən düşmüşsən izmə, Pərviz xanım qulaq asmır sözümə, mən bundan etmim imtina neyniyim, mən bundan etmim imtina neyniyim, indi gəldi çıxdı heca neyniyim. İnsanadır hürmet eliye insana, bir de təzim eylemesin şeytana, hemşe demişem meyxana, hemşe elimden demişem meyxana, vermeyim ben ruha qida neyliyim, vermeyim ben ruha qida neyliyim. Pərviz başka türlüdün tam bir ara, sonra seni sənət qoyan avlara, ay kişi sen hara bizim elmara, senin gelip baş ve hava neyliyim, senin gelip baş ve hava neyliyim, yine düşüb ortalığa heza. Bunlar mənə söz atırlar əzəbdi, sən məndə meyxanalar belə tələbdi, bir dənə mikrofon var o da xərəbdi, Allah etməyim dua neyniyim, Allah etməyim dua neyniyim. Mən oldu sən meyxanan marağında, əzəb oldu şairin sorağında, düz oturmuşsan kürün qırağında, səni kürə atmam əcaba neyniyim, səni kürə atmam əcaba neyniyim. Əzəb ləkin qoy olmasın nöqsanım, başına kesitmeyin taban eyniyim, başına kesitmeyin taban eyniyim. Bunlar artık yine de arıqlayırlar, yemeği iki elle kaşıqlayırlar, ben neyniyim bunlar katıqlayırlar, ben söz eyliyim ixtira neyniyim, ben söz eyliyim ixtira neyniyim. Ben çalandır özünü beğenler, meyxanayla deyip döşünü beğenler, o da da vardı katıq tutup diyenler, sen efe eylemeyim vida neyniyim, Pərviz sənin çox eşidmişəm adlı, bəqənmədim amma ki istedadlı, tava kesirdincə göstər savadlı, mangoldu ki qalmışam an eyniyim, mangoldu ki qalmışam an eyniyim, yenə düşüb ortalığa hezan eyniyim. Bunlar qatıqlayır mənim ne işmə, bunu deyirəm tolka tanış bilişmə, bunu deyirəm tolka tanış bilişmə, gəlməyib nesə dəfə də görüşmə, çağırma gelmeyip de görüşme, demeyim eşana bir